Bir adam geçsin, parkda otursun, əlində kitara çalsın, 3 dənə, 4 dənə də özü kimi cavan şahı yığsın başına, ular vacibi oxusun, ular vagir eləsinlər. Kitar ilə. Bunlar böyle bəhbəh də deyəcəklər, ya bunların şəklini çəkəcəklər, qəzetdə vuracaqlar, selfie də çəkəcəklər. İndi bir nəfər gəlsin, həmən parkda mərsi edilsin, 3 nəfər də yanında başlasın sinə vurmağa. Hamısını basacaqlar içəri. Ki parkı partlatmaq istəyirik. O da bizim ədəbiyyatımızda o mərsiyə janrıdır. İndi o da ki kitar ilə oxuyur. Nəticədə o da şeirdir, bu da şeirdir. Amma bunu ilə nə davun var, onu ilə nə davun var, sənin üçün nə fərqi var? Nədir məsələ? Çünki o kitaranı hər yerdə çala bilərsən. Mərsiyə ayıbdır, ancaq meçiddə, örtün qapları meçiddə. Məsəl üçün deyirəm, misal getirirəm. Yəni, elə qururlar cəmiyyəti ki, bunun əsası hara söykənlər heç o da bilinmir. Düşmənçilik axı necə olmalıdır? Sadəcə onu bəyənmir, bunu xoşlamır. Bəli, o şeyləri xoşlayırlar ki, onlardan bunlara ziyan gəlməz.